Havuz kutsay tavlangan, kıyal şıpsız baylangan. Hayran hayran hayranım, sülde şüzgir jiranan. Hudadan diledim çıştın elime. Kudamız atam rahatı artık menen tebrikliyimiz. Bizim şu ekemizin gefine koşulam. Artık menen tebrikliyimiz. Assalamu aleyküm aziz yurttaşlar. Yine gördüğünüz başındaki videolardı. Hazır devamını koyamız. Kanalga abone olmağın bozaz. Yine şuradaki patbisesle tükümeçesini basıp Kongurakça tükmeçesini basıp koyun. Degin siz hem ata-onangizni xursand qilmoqchi bo'lsangiz, ya tug'ilgan kunga bizlarga aytmoqchi bo'lsangiz, 94lik 119 1099 raqamiga qo'ng'iroq qilib yoki WhatsAppdan yozib, bizlar bilan bog'lanib, tug'ilgan kuningizga taklif qilishingiz mumkin. Yalşıpsız baylangan, hayran hayran hayranım, sülde şüzgir jiranan. Tavuz kuşlay tavlangan, hayalım yüksüz baylangan, hayran hayran hayranım, aşık sanne hayara. Durdum kaldım hayrana, mekker şannem hayara. Durum kullandım zili, şabıskan sin şeyranna. Gördün ya kaldım hayrana, mekrim canım ayyana. Yazdır ağa
Is it?
canana ey ara turan yenen şah qaza oxşatdın mı ceyrana happy birthday happy birthday to you happy birthday just for you Qudağımız Atam Muradı artıq mənə təbrikləyimiz. Qudayım şu bolğan fərzəndi. Çapan. Bir yaxşı insan okumuşlu vaya getib. Şu Atam Muradqa xizmətləri buyursun. Şulan yaxşı gününü görüş Atam Muradqa nəsib etsin. Vaxtı gəlsin. Amma baxın şu qudaçılığımız, qarındaşlığımız buzulmasın, əbədi olsun. Barış gəliş. Amma şu Atam Muradqinə yaxşı günə toyğa gələlik. Bizim şu əkəmizin gəfinə xoşlamı mənə. Amma yaxşı günlə toylara gəlgəmiz. Amma öyümüzdə şimdi yaxşı günlə bulaq. Şimdi yaxşı yöndə oturtmuz. Şu kızımız ömrüm hem bir gəm olsun. Kudaları, bunları göz aydın demiş. Şimdi yaxşı günlə olsun. Hem bir şu kızımız açılış oynayıp kızmətli buyursun. Yükkəy. Yükkəy. No, sinet değil mi? No. Tolunay mı? Ah, ne? Ah, bu ne? Ah, buldu. Ha, akiz mi? Akiz mi? Ha. Şu Atam Murad Hakem'i yine artıkla tebrikimiz. Şu kız 100-200 yaşa kette kette institutlarda okup, İngiliz dilden hazır yine zaman evine çıkıp durup okup, alim elematlı olup, elimize, yurtumuza, vatanımıza hizmeti buyursun. Ama şunların kette toylarından oturuş geliş nasip etsin. Tebrikliyim ben. Rahmet. Baktılı, saadetli böyle yetişkiyey. 100 yaşlara girgiyey. Atası enesine, hemmege gerekli kız olgay. O diyeyim ben. 100 yaşlara girsin. Kutatçılığımız min yılçılık olgay. Bardi gerdimiz. Yapır. Tamam, top. Yapır. Söyle. Bugün yaxşı gündə oturtmuş ekan. Həmmənizi bugünkü yaxşı gün bilən təbrikləyirəm. Qız Axtıq bilən sizi təbrikləyirəm Səyyarə. Ailənizə həmişə şundan sağlıq, salamətlik, yaxşı günlər köp olsun. Şu kızımızın ömrü uzak olsun, baxtlı olsun, Xudayım. Rızıklı olsun, ne rızıklı olsun. Ahmetli olsun. Şu yine fərzətləri yine köpəyə versin izine. Xudayım. Hem maxşı yaxşı gündə gəlib şimdi tiləklərini aytıb oturur şəhmimizə nəsib olsun, Xudayım. Ömrü uzak olsun, ömrü bilən bəryan boğay, Xudayım. Həmməyizə şu öyünüzdə şundayın yaxşı güllə köp olsun. Həmməyizdə yetkəsin şunday yaxşı güllərə. Axtıqlı, çoğluqlu boluşa. Həmməyizə yetirsin Xudayım. Mənə bir gün şu kanadanınızda yaxşı gün əkən Qudam ama İlayım, şu axtıqınız ömrü uzaq olsun, sarika fərzənd olsun, atasına, ənəsinə, aile, bütün elə yurtta gerekli bir insan olsun. İlahim izindən oğlu kızları köp olsun yine. Makin urnu, giyimizini. Həmişə xanadanıza yaxşı gün toy olsun. Mən əmə, əmə bir siz gətlən. Gətlən. Mən üçün gətlən. Yine şu axtıq mədən atardık yani. Seher apamı təbrikliyim mən. Əbdirimdi. Kızımız, ulu kız olsun, mekteplere varsın, klas komb olsun, okuşlara girip, getdeyip, soğup, akıllı kuşlu kız olayıp, yürsün. Ömrü günü müne, rızkır olsun müne, bergen olsun. Ebdirim müne, Mahinur'dun baktı gelip, yine ul ferzentleri, Bolgan'dan şüret oturuş nesil etsin. Kudalağımız müne, yine uzu bir cildlerimizi versin. Şu həmməmiz soğuna yürgəyimiz. Şu fərzəndin ömrü uzaq olsun. Baxlı oluyursun.